Bilsin ana torpaq, eşitsin vətən, müsəlləh əskərəm mən də bugündən. Bugün bir süngüdür əlimdə qələm, mənim bayrağıma göz dikir aləm. Unudulmaz şairimiz Səməd Vurğun bu misralarla 2-ci Dünya Müharibəsində xalqı, ziyalıları birbaşa ordu ilə birliyə çağırırdı. Bugün də xalqımız rəşadətli, şanlı Azərbaycan ordusunun ətrafında sıx birləşərək öz dədə-baba torpaqlarımızı erməni daşnaqlarından azad etmək üçün mübarizəyə başlayıb. Azərbaycan dövlətinin ordusunun ətrafında xalq sıx birləşərək müsəlləh əskər birliyi yaranıb. Gəncə sakinləri də bütün qəlbləri ilə ordumuza inanır ki, tez bir zamanda işğal altında olan torpaqlarımızı azad edib Qarabağı azad edəcək. Bu faşist nəsər deyiləm, qurumların əlindən qutarmaqdandır. Xalqımız bir olmalıdır, bir yumruq olmalıyıq. Gəlin, dəstək olun, ordumuza kömək eləyin. Hər tərəfdən yaşlı, yaşsız, ana, bacı, hamısı ancaq vətən orunda müharibə kömək eləsin. Tüm varlığımla inanıram ki, qələbə bizimləndir, zəfər. Çünki biz ədalətli müharibə aparırıq. Biz doğma Qarabağımızı azad eləmək üçün vuruşuruq. Və çox keçmədən bu xəbəri eşidəcək ki, Allah qoysa Azərbaycan ordusunun, Azərbaycan xalqının rəmzi olan bayrağımız Xankəndində dalğalanacaq, Şuşada dalğalanacaq, işğal olmuş torpaqlarımızda dalğalanacaq. Mən özüm Qərb Azərbaycandanam, 1988-in qaşqınıyam. Mən həmişə də bu ordumuzu müdafiəmizi dəstəkləyirəm, ordumuza güvənirəm. Prezidentimizin ətrafında birləşmişik, prezidentimizi dəstəkləyirik. Öz yurdumuza qaşınlarımız qayıdacaq. Bu danılmaz bir fakt. Çünki Azərbaycan insanlarının, vətəndaşının hər bir zaman andolallaha döyüşməyə əzmkarlığı var. Qarabağ uğrunda, çünki biz öz millət olaraq söz vermişik özümüzə ki, Qarabağda tökülən hər bir şəhidin qanı yerdə qalmayacaq. İnşallah Ali Baş komandalarımızın da başda olmaqla, əmirlərindən Azərbaycan əskəri inşallah qələbə çalacaq. Çünki Azərbaycan ordusu buna qadir. Şəxsən mənim 53 yaşım var, döyüşə mən də razıyam, gedərəm. İkinci qur 50-dəm. Torpağımızı alaq, onu istəyirik. Baxmayaraq ki, 66 yaşımız var, ona baxmayaraq lazım gələn yerdə cəbhədə getməyə hazırıq. Biz inanırıq ki, hörmətli prezidentimizin sayəsi nəticəsində öz haqlı mübarizəmizi başa vurub qələbə çalacaq, öz torpaqlarımızı azad edəcək. Biz heç kimi torpağına göz tikməmişik. Gör, nə qədər bir gözəl xalqıq ki, 30 ildir bizə cəza verirlər. Biz çalışırıq ki, sülh yolla hər şey hal olsun. Ağıllı millətlərə bizimizi bu tutub deyirəm ki, xahiş deyirəm, görün erməni kimdir, biz kimik. Bizim tarixi torpaqlarımızda ermənilər çoxdan məskunlaşıblar. Bu torpaqlardan ermənilər çıxmalıdırlar. Əlbəttə, biz dünyanın bütün beynəlxalq təşkilatları, qurumları ermənilərin işğalçı kimi tanıyıblar. BMT-nin qətnamələri var, 4 qətnaməsi Azərbaycan torpaqlarının işğalı barədə. Ziyalılarımız da dəfələrlə deyib ki, sülh yolu ilə ermənilər bu torpaqdan çıxmasalar, sözsüz ki, biz Azərbaycan xalqı, Azərbaycanın Qafqazın lideri olan güclü ordusu var. Dünya orduları sırasında Azərbaycan ordusu çox yüksək səviyyədədir. Azərbaycan milləti, Azərbaycan xalqı öz milli ordusu ilə bir yerdə işğal altında olan torpaqlarımızdan erməniləri çıxaracaq.